Niye? Kenan sana yazanda. Sen Kenan'ı tanıdın yoksa? Yok. Yazmamıştı. Hediye atmıştı bana. Hediye. Hediye? Bunda x harfinde problem var ona göre. Ne hediyesi? Biz TikTok canlı yaymalı eriyordu oyunlar oynayırız. Aha. Deməli bir il bundan əvvəl mən canlı yayımdaydım və cəzalı oyunlar oynayırdık. TikTok'da cəzalı oyunlar olur. Bəli, siz bilmədiyiniz üçün sifətiniz indi elə olur. Normal yani bir şeydir. Yəni bu dəfə biz başa düşmürük də. Başa düşəcəksiniz yavaş yavaş. Ha. Sənə... Orada uduzan nə qarır bilirsiniz mi? Məsəl ki, caza deyir. Qarşı tərəf udur, uduzana caza deyir. Biz də oynamaydan oynayırdık. Sonra mən o qədər çox... Biz oynamaydan oynayırdık. Sonra mən o qədər çox uduzmuşdum ki, ancaq mən oynayırdım. Qarşı tərəf mən udurdu. Sonra Kenan müəllim gəldi, mən xədiyyə atdı ki, mən daha oynamayayım. Yavaş yavaş danışır, bunlar məni başa düşdürlər. Yavaş yavaş. Sən bir xilaskar kimi gəldin. Deməli, bir gün TikTok'da baxıram. Hədər yerə yetmiyorsan. TikTok'da baxıram ki, bir dənə qız, izləmirəm bunu, takip eləmirəm. Haçan belə baxıram, bir dənə qız durub oynuyor. Oynaya da bilmir, adamı yandıran oldu. Durub ancaq belə. Bir gün cəmaatdan soruşdum, bu niyə oynuyor, dedi, cəzadan oynuyorlar. Başladım buna hədiyə atmağa, bu təbii ki, məni tanımadı, orada yazdılar Kenan müəllim falan. Bunu qoşduq, bir gündən sonra qoşduq, ilk oyunumuz belə keçdi. Belə, elə bir, nə biləm. Belə də, yəni. Belə də, belə bir şeylərdə, belə bir... Belə bir kenguru apteka baxır, belə bir şey. Hansımız kenguruydu? Aptek mənidim. Ha, aptek. Mən kenguruyam mı? Yox, zarafat deyirəm. Sonra yavaş yavaş, birinci mən onu başa düşmədim, sonra mən başa düşmədi. Hələ də yana elədi. İndi başa düşürsünüz rahat. Hələ də başa düşürsünüz. Yola verirəm. Aha. Və bu xilaskar gəldi. Sənə hədiyə, nə hədiyə göndərdi dün? Orada yaman çox hədiyələr, xeyr, yalan deyir, şpilka yoxdur, xeyr. Orada yaman çox hədiyələr var, atırsan, udursan. Sonra da mən qazandırtmışdı, mən bilmirdim ki, Kenan müəllim rejissoruymuş, tanınırmış, bilmirdim. Çünki mən Gürcüstan... Özü də bilmirdi. Özünüz də bilmirdi. Yox, özü də bilmirdi. Həmin ərəfədə özü də bilmirdi. Allah haqqı inanır. Mən Gürcüstanda böyümüşəm axı, tanımırdım Kenan müəllim. Sonra mənə dedilər ki, filan-filan adamdır. Sonra mən takib attım. Kenan müəllimə. Sonra da sonrası günsü biz oyun oynadık, tanış olduq. Nə oyun oynadınız? Ha, bu TikTok-da. Bəs biz TikTok-dan danışır yaxır, cazalı oyunlar oynadık. Başa düşdüm. Amma sonra mən bildim bu niyə belə oldu. Mən sonra bildim bu niyə belə oldu. Çox istəndir beni. Bunun bir üstü açıq maşını var, BMW. Dekabr ayı maşını üstü açıq sürürmüş. Ha. Sonra belə olur. Yəni işləmirdi, yoxsa? Sual verə bilərsiniz mi, necə olur? Necə olur? Necə olur? Yalandan dedim, belə şey olur. Allah qədə bir addım tutdu. Bunlar başa düşmürəm mən. Bunların öz aləmi var. Həcə. Onlar söhbət ərəsində biz də burada. Sən bir mahnı oxu. Həcə, mən burada bir Google-a gireyim. Translate-a qoyum, görüm bu. Niyə translate, nə demək istəyir, nə hədiyələrdir o. Gəl, ay Həcə, gəl. Oynamaqdan hədiyə görəcə oynayacaq. İzzət Bağlıq. Kənarın axırı.